Baxın, biz məhsulu bir daha deyirəm, bişirəndən sonra çəkib paylaşmırıq. Biz məhsulu öncədən çiğ halını çəkib paylaşırıq ki, hər kəs görsün ki, gələndə bura hansı quzudan yeyəcək, nə yeyəcək, bəlkə heç gəlmək istəməyəcək. Onun can ətinə bax, hoppa. Və can əti üstündə, can əti bastırmaya gedir. Kənan usta, necəsən? Sağ ol, sağ ol. Bura gəlin qonağımız olun. Görürsünüz qapıdan girən kimi hər şey göz qabağındadır. 95-i də götürün gəlin. Gəlin, gəlin, gəlin. Sədail ustanın, Kənan ustanın, Şabbananın kabablarına. Şabbananın adını çox adam bilmir. Milyonlarla adam tanıyır, amma adını bilmir. Salihdir adı. O biri hanı, bir dənə də quzu var idi axı. Onu da aç da, camaat görsün. Ya var, bu deyə gəlir. Bir. Qurban, onu özüm üç dənə kəstirdim ki, üç dənəni də birazdan kəstirərəm. Hə, belə yaxşı da. Aha. Yox, geriyə sivey sivey. Bu nədir? Bu da Dana deyil. verir. Dana Yox, nə var? Bunu da çıxar, ürəyimsən, bunu da çıxar. Düz, bura, düz. İnşallah xaladenik də alarıq, narahat olma. Xaladeniklə var, maaşlar çatdırmır, məhsulumuz çoxdur. Allah bərəkət versin. Hə, xaladenik satanlar, bəli, bəli. Görürsünüz də 2 nəfər işləyirdi. İndi 3 nəfər işləyirik. O qədər müştəri gəlir ki, çatdıramırıq. Maşallah, gəlin qonağımız olun. Bağırsaq kebabı da var. Bağırsaq, çənə, hamısı. Onu da göstərin, baba, bax, bax. Sveji, sveji, gül kimi. Gül.